Zaman çox dəyişib, atam balası. Zaman çox dəyişib, atam balası. Qohuma baxanda yada min şükür. Mən yetim kimsədən nəsə ummuram. Ara bir salsalar, yada min şükür. İş deyil süt qazan yeyəndə təki. Özgə qoltuğunda bal ye, pətək ye. Ondan sevində quru çörək ye. Allahın verdiyi dada min şükür. Bu fəna mülkünə gələn çaş gedib. Əcəl yola salıb, gedən xoş gedib. Mən görən ölülər əli boş gedib. Quru ad aparıb. O da min şükür. Cənnətin pulu ilə olsa hər iki, kəfənə cib qoyar mürdəşir kişi. Neynirəm dünyanın mülkünü əşi? Çörək də tapıram, su da min şükür. Bir ata olasan, uşaq güdəsən, oğul böyüdəsən, qız böyüdəsən, elçilik edəsən, toyun edəsən, olasan birinə quda, min şükür. Kişi var, eşitsə deyilir nələr, nə özün, nə də ki fələk dincələr, kişinin evinə kişilər gələr, çörəyim gedməyib bada, min şükür. Haqqı çoxu deyib, baxır kim deyib. Kimi sərt, kimisi mülayim deyib. Tongala atıblar İbrahim deyib, Allahın uğruna o da min şükür. Vay ola dəvəyə qanad verələr. Savadsız birinə savad verələr. Nə heykəl qoyalar, nə ad verələr. Atamın qoyduğu ada min şükür. Halallıq olanda ruzi də bitmir. Allahın verdiyi nəyimə yetmir. Yetimi sevindir, yaxşılıq itmir. Ya sağ ol deyəcək, ya da min şükür, ya sağ ol deyəcək.